Bildiyimiz kimi xanım Xədicə salamullahi aleyha məhz o dörd qadından biridir ki Peyğəmbər izah etmiş və haqqında söyləmiş. Bir, Firavunun xanımı Asiya, Həzrəti İsa aleyhisselamın anası Məryəm salamullahi aleyha, Xədici Kubra, bir də xanım Zəhra salamullahi aleyha. Bu dörd xanım ki, dünya və uqba xanımlarının seyyidələri, xanımları və ən üstün olan ümmət içərisində xanımlar Peyğəmbərin dili ilə izah edilmiş. Və xanım Xədicə salamullahi aleyhanın Peyğəmbərlə necə evlənməsi və necə gəlməsi onlarda işim yoxdur. Mən son bir neçə kəlməsinə işarə eləyəcəm. Çünki bugün xanımın vəfat günüdür deyə mən məhz vəfatına, vəfat anına işarə edəcəm. Bildiyimiz kimi xanım Xədicə salamullahi aleyha öz malı ilə Allah yolunda Peyğəmbəri difa eləmiş, müdafiə eləmiş və bildiyimiz kimi Beysətin 10-cu ili Peyğəmbər ki, Peyğəmbərliyə məbus olmuşdu. Məbus olduğundan 10 il sonra Ramazan-ül-Mübarəkin ilk günlərində Peyğəmbərimizə ağır bir itki Əbu Talib, Əmir-ül-Müminin əleyhissalamın atası və Peyğəmbərin hamisi uşaqlığından atalıq qayğısı göstərən Əbu Talib dünyasını dəyişir. Və bu içki Peyğəmbərimizə çox ağır idi. Çünki öz atasını görmədiyindən atalıq qoxusunu, atalıq duyğu və hisslərini Əbu Talib əleyhissalamdan əldə etmişdi. Və üç gün sonra xanımı Xədicə Kübra salamullahi aleyha dünyasını dəyişir. Məhz Beysətin 10-cu ili tarixdə Ammul Hüzn, hüzn ili deyərək keçərlidir. Yəni, İslamda məhz həmin il Ammul Hüzn, hüzn ili adlanır. Çünki Peyğəmbərə ən iki yaxın itkisi baş verdi. Bir, Əbu Talib əleyhissalamın itkisi, bir də xanımı Xədicə Kübra salamullahi aleyhanın itkisi. Xanım Xədicə Kübra salamullahi aleyha nə qədər həyatdaydı, yaşayırdı, sağ idi, Ağa Rəsulullah başqa bir xanımla izdivac etməmişdi, evlənməmişdi. Çünki xanım Xədicə salamullahi aleyha Peyğəmbərin malı ilə və canı ilə difa edərdi. O 40 gün Hira mağarasında qalanda, Xədicədən kənar qalanda xanım Zəhra salamullahi aleyhanın dünyaya gəlməsi üçün onları bilirsiniz, eşidibsiniz. Xanım hər zaman xörək yollayardı, yemək yollayardı, Peyğəmbərin qayğısında olardı. Amma o an idi ki, artıq Xədicə salamullahi aleyha hiss edirdi ki, artıq dünyanı vida eləyəcək. O, bəzən belə bir deyim söz var ki, insan ölüm qabağı öz ölümü nə eləyər? Hiss eləyər. Allah müəyyən bir işarətlə, bir ilhamla insanı xəbərdar eləyər. Amma vaxtını məlum eləməz. Çünki əgər insan öləcəyi vaxtı bilmiş olsa, psixoloji baxımdan o vaxta sağ qalmaz, sağ çıxmaz. Adicə, məsələn, gedirsən həkimə, hələ dəqiq diaqnoz qoyulmayana qədər nə qədər narahat olursan, nə soruşurlar, nə danışırsan, bütün fikrin, ruhun, cismin köklənir həmin o çıxacaq və söylənəcək cavaba. Xanım Xədicə Kübra salamullahi aleyha Peyğəmbərə vəsiyyət elədi. Son bir neçə kəlmə deyim, elə bununla da sözümü bitirəm. Hədisdə varımız, Qalət Xədicə salamullahi aleyha ya Rəsuləllah.
və sayay lək. Peyğəmbəri çağırır yanına, buyurur ki, ya Rasulallah, sənə bir neçə deyəcəyim, üç deyəcək sözüm var, vəsiyyətim var. Doğrudan o an çox ağırdır. Əgər aramızda öz ata-analarının son anlarını görən insanlar, ya öz doğma, bacı və qardaşlarının, ya üzr istərəm böylərimizdən aralarından öz xanımlarının o anını, ya bizi eşidən ana-bacılarımız öz ata-analarının və yaxud xanımlar öz həyat yoldaşlarının o son anlarını əgər görüblərsə, bu sözlərin necə bir söz olduğunu onlar daha gözəl bilər. Yəqin şahidi olmuşuq. Mən bir neçə dəfə şahid olmuşam, doğmalarımızda və digərlərinin can vermə anında iştirak etdiyimdə onlar yalnız ilk öncə yalvarış, o andan kömək və qurtuluş, amma bir çarə yox. Onun yanında olanlar daha onu geri qaytara bilmir. Var, dövlət, sərvət olsa bir köməkli eləyə bilmir. Amma insanın arzuları var. İnsan həyatda arzularla yaşayır. Məsələn, görürsən, bir ata-ana yaşlıdırsa, bütün övladlarını yer-bir edibsə, məsələn, bir qızı qalıbsa, toyunu görməyib, məsələn, və yaxud övladı yoxdursa, qəlbində niskili ölüm anında, məsələn, deyir Allah, kaş o balamın toyunu görəm sonra və yaxud kaş o balamın övladın olma sevincini yaşayam sonra al canımı rahat. Yəni, insan bir yaşa qədər özü üçün, amma müəyyən yaşdan sonra ailə üçün, övlad üçün çalışırsan, özü üçün çalışmırsan. Xanım Xədicə salamullahı əleyhə Ağa Rasulullahı çağırdı yanına. Tabi Peyğəmbər xanımı ola. Çox həyalı idi, Peyğəmbərdən həya eləyərdi, utanardı. Çağırdı yanına, dedi, ya Rasulallah, sənə bir neçə deyəcək sözüm var. Sənə bir neçə vəsiyyətim var. Əl-vəsiyyətül ula lək, sənə birinci vəsiyyətim budur ki, ya Rasulallah, fə inni qasirətun həqqək, fə afuni ya Rasulallah. Buyurdu ki, ey Allahın Rəsulu, məni bağışla, mən sənə layiqincə xidmət eləyə bilmədim. Mən etdiyim xidmətdən çox sənə xidmət eləyə bilərdim. Fə inni qasirətun həqqək. Mən sənin haqqı olduğu şəkildə layiqincə icra edə bilmədim. Fəafuni, ya Rasulallah, mənim o qüsurlarımı mənə bağışlayınım. Peyğəmbərimiz buyurdu ki, qala Rasulullah, ya Xədicə, haşa və kəlla, əsla belə düşünmə. Elə düşünmə ki, sən qüsurluq eləmsən, nöqsanlara varmısan, öz həqqü layiqincə əda eləməmsən. Mareytu minki təqsira, mən ömrüm boyu səndən bir qüsur görmədim. Peyğəmbər buyurur, əşrəfi kainat, əşrəfi məxluqat. Buyurur ki, Xədicə, mən yaşadığımız müddətdə mareytu minki təqsira müddətə umri. Ömrüm boyu mən səndən bir qüsur görmədim, bir xəta görmədim. Fəqət bələxti cuhdəki və qəd təibti fidari qayətə təb. Ya Xədicə, sən bir xanımsan ki, var gücünlə, var qüvvünlə edə biləcəyin xidməti Allah yolunda elədin. Və sən mənim evimdə çox yoruldun, çox əziyyətlər gördün. Çünki Qureyş Peyğəmbərin qisasını Xədicədən alırdı. Küçəyə çıxanda ağız sularının atılması, xoşa gəlməz sözlərin deyilməsi, Peyğəmbər buyurur ki, ya Xədicə, sən elə başa düşmə, sən qüsura varmısan, qüsurluq eləmsən, sən mənim evimdə dözülməz ağrılar, əziyyətlər görmüsən. Və ləqəd bəzəlti ənvaləki və sərəfti fi səbilillah cəmi amalik. Peyğəmbərimizin sözü də, ya Xədicə, sən bir xanımsan bu aləmdə, bütün malı, hər nəyin var Allah yolunda sərf eləmisən.
وَلَقَدْ بَزَلْتِ اَنْوَالَكِ Malların her neyin vardısa Allah yolunda vermişsen, وَسَرَفْتِ فِي سَبِيلِ اللّٰهِ جَمِيعَ مَالِكِ Her neyin vardısa elinde mal, dövlət, servet şirin de ha. Ama hanım Hatice salamullahi aleyha her ney var idi Allah yolunda malından keçmişdi. Bunu deyəndən sonra hanım Hatice salamullahi aleyha qalet el vasiyyetu saniye lek ya Resulallah. Sənə ikinci vasiyyətimi eləyirəm. Birincisi bu idi ki məni bağışla. Sənin haqqı layiqincə icra eləməmişəm. Qulluğunda layiqincə durmamışam. İkinci vəsiyyəti budur ki, Usikə ya Rasulallah bihazihi fəəşarət ilə Fatimə. Çünki Peyğəmbərin gözünün ağı qarası bir qızı var idi də Fatimə-i Zəhra salamında. Bu sözü bizi dinləyən və izləyən analarım daha gözəl bilərlər. Buyurdu ya Rasulallah, sənə ikinci vəsiyyətim budur. İşarə elədi xanım Fatimə-i Zəhra salamullahi aleyhaya. Fə innaha qəribətun min bədi. Mən öləcəm, amma məndən sonra o tək qalacaq. O qəribə qalacaq. Həqiqətdə bir qız uşağı üçün az yaşlı vaxtlarında anasını itirməyin necə bir qəm, qüssə olduğunu yalnız uşaqkən anasını əlindən verən az yaşlı ana və bacılarımız bilə bilər. O ağrını, o qəmi, qüssəni məhz onlar hiss edə bilər. Buyurdu ki, ya Resulallah, mən sənə bu qızım Fatiməni tapışıram. Mən dünyamı dəyişəndən sonra o anasız qalacaq. Fəla yuziha əhədun min nisai qureyş. Sənə vəsiyyət edirəm, nə badaq, qoyma, nəzarət elə, gözün üstündə olsun ki, bu Qureyşin qadınlarından bir qızımı incitməsin. Çünki sənin qisası, mənim qisasımı qızımızdan ala bilərlər. Vəsiyyətim budur ki, ya Rasulallah, qızımı tək qoyma cinən, gözün üstündə olsun. Bu Qureyşdən olan qadınlardan biri ona əziyyət verməsin. Vəla yəntimənə xəddəha. Vəsiyyətim budur ki, məndən sonra nə bağda qızımın üzünə şillə vuralım. Çün anadır, o babası düşünərək və vəsiyyət edir. Ya Rasulallah, sənə vəsiyyətim budur, mən ölürəm, dünyamı dəyişib gedirəm, amma nə bağda bu Qureyşdən bir nəfər qızıma əl qaldıram. Amma xanıma bu ümmət necə əl qaldırdı bunu siz özünüz gözəl bilirsiniz. وَلَا يَسْهِنَ عَلَى رَأْسِهَا Ya Resulallah, vəsiyyətlərimdən biri də budur ki, məndən sonra qızım Zəhranın başına qışqırmayalar. Çalış, nəzarət elə ki, bir nəfər, çünki insanın bəzən görərsən anasından, atasından həya eləyərlər. Amma yetim yetimələri vurarlar, incidərlər, ata yox, ana yox. Buyurdu ya Resulallah, vəsiyyətim budur ki, məndən sonra qızımın başına qışqırmayalar, səslərim qaldırmayalar. Və la yurinuha məkruha, ona xoş olmayan sözləri deməyələr, qəlbini qırmayalar, onu incitməyələr. Bunları vəsiyyət edəndən sonra buyurdu, əl-vəsiyyətü sadisələk ya Resulallah, sənə üçüncü vəsiyyətim, üçüncü vəsiyyətini söyləmək istədikdə buyurdu ki, fəinni müstəhsiyyətüm minkə ya Rasulallah. Amma üçüncü vəsiyyətimi sənə deməyə həya eləyirəm. Bax ki, illərlə bir yerdə xidmət, Allah yolunda Peyğəmbərin təbliği üçün bütün malından keçən bir xanım, deyir, sənə üçüncü vəsiyyətim də var, amma sənə utanıram deməyə. Üçüncü vəsiyyətim li ibnəti Fatimə. Olar ki, ya Rasulallah, qızım Zəhranam, mən qalam, o vəsiyyətimi qızma deyəm, qızım sənə deyə. Həqiqətdə bu cürdə ha. Əgər ailədə ata-ana necə bir-biri ilə davransa,
Əgər səbirlə, hörmətlə, şirinliklə davransa, oğul və qızlar da atıya, anıya baxıb, quracağı və gedəcəkləri ailədə də atanın, ananın davranış nümunəsini göstərəcək. Əgər sən ailədə xanım kişi ilə, kişi xanımla səsini qaldıraraq bir-birini aşağılayacaq ifadələrlə danışarsa, bizim uşaqlarımızda da, oğul və qızlarımızda da öz təsirini qoyacaq. Buyurdu ya Rasulallah, sənə üçüncü vəsiyyətim var, amma fəinni müstəhsiyyətüm mink. Səndən utanıram, səndən həya eləyirəm, sənə deyə bilmərəm. Olar qızım Zəhraya deyən, fəqamən nəbi və xərəcə minəl hücrə. Peyğəmbər qalxır ayağa durur, otaqdan çıxır. Fədaət Fatimə. Xanım Xədicə qızı Fatimə Zəhranı çağırır yanına. Bax, gözəl şəfqətə, ifadiyə. Və qalət ya həbibəti, ya qurrətə ayni. Dedi, ay mənim qəlbim, ay mənim istəyim, sevgim, məhəbbətim. Ay mənim gözümün nuru. Anadır, gedəcəyini bilir, amma qızına vəsiyyət edir. Qovliyli əbik, bu deyəcəyim söz Atun Rasulullaha aiddir. Amma utandım mən Rasulullahın özünə deyəm, sənə deyirəm. Ənə xaifətun minəl qəbr. İslamda o qədər xidməti olmasına baxmaram, buyurur qızım Zəhra. Ya Fatimə, mən qəbirdən çox qorxuram. Qəbr evindən çox qorxuram. Oxuyun o duayı Həmzəyi Sümalini. İmam Səccadın bu Rəməzanın mübarək gecələrində etdiyi dualardır. Həzrət münacatlarında buyurur, mən qorxuram vəhşədə. Qəbr, qəbrin sıxıntısından, qəbrin tənhalığından. Məsum imam da, amma münacatlarında buyurur. Xanım Xədicə salamullah aleyha, dedi qızım Zəhra. Ənə xaifətun minəl qəbr. Mən qəbirdən qorxuram. Uridu minkə rida əkəlləzi təlbisü xinə nüzulil vəhi. Səndən istəyim budur ki, gedib atın Rəsulullaha deyəsən ki, mən Rəsulullahdan o əbanı istəyirəm ki, vəh nazil olanda o əbaya bürünərdi. Sure-i Müddəssir ki var, dedi o, əba bərəkətdə əbadı. Quran-ı Kərim nazil olanda Peyğəmbər, əşrəfi kainat, əşrəfi məxluqat, o əbanı istəyirəm ki, fətukəffinuni fi. Atın Rəsulullaha deyəsən ki, utandım özünə deməyə, utandım özündən istəməyə. Mən dünyamı dəyişəndə məni o əbaya büşsün, o əbanə məni kəfənləyib qəbrə qoysun. Gör, necə bir əzəmətli vəsiyyət istək. Bunu eşidir, təbii ki, bir az yaşlı uşaq üçün anasının öləcəyi xəbərini ananın öz dilindən eşitməsinə qədər ağır və çətin olar. Fəxarəcət Fatimə və qalət li əbiha, ma qalət ummuha Xədicə. Xanım Fatimə Zəhra otaqdan çıxır. Anası Xədicə salamullah əleyhə ona nə demişdi gəlir Rəsulullaha atasına buyurur. Fəqamən nəbi, Peyğəmbər qəmli, qüssəli, kədərli, hüzünlü halda durur ayağa. Fəətər rıda, özü gətirib vermir əbanı. Çünki utanmışdı əbanı özü istəməyə. Əbanı götürür, qızı Zəhraya verir. Fəətər rıda, əbanı verir Zəhraya və caət Fatimədü ilə ummiha Xədicə. Xanım Zəhra səlamullah əleyhə əbanı gətirir, amma bilir, bu əba əslində anasının kəfənidir. Anasına öz əlləri ilə kəfən apar. Gətirir, verir Xədicə salamullahi əleyhaya. Elə ki, Xədicə salamullahi əleyha bu əbanı görür, fəsarrət sururən əzima. Bir bağrına basararaq çox sevinir və ümidlənir ki, Peyğəmbərin Quran vəhi nazil olan anda çinində olan əbaya bükülərək dəfn olunacaq.